Şimdi bəylə gəlir toyxanaya, vertolyotla gələcək. Düz Sadıq Sarayının damına. Yerləşər, yollayar. Haydi. O xarici firmaların nümayəndələrini növbə ilə buraxacaq. Mən bu proyekti üçün il ərzində 1 milyon dollara tikə bilərəm. Bu restoranı proyekti üçün tikə bilərəm 11 ay yarıma, 2 milyon dollara və qarantiyası var. Mən yerli şirkətin nümayəndəsiyəm. Şirkət. Hiçbir şey. 3 milyon dollar verirsin. Bunu Kitablar 1 milyona, Almanlar 2 milyona qiymək istəyirlər. Mən 1 milyona, 2 milyona bunu tikdirmirəm, 3 milyona nəyə görə tikdirmirəm? Onun 1 milyon dollarını verəcəm o Kitay şirkətinə. Bu binanı tikdirəcəm. Yerdə qalır 2 milyon. Onun 1 milyonunu qatlayıb qoyacam çıxmaya. O yerdə qalan 1 milyonu da məni bu tenderdə qalib elədiyim üçün mükafat kimi verəcəm sənə. Yəni ki, yerdə qalan 2 milyonu dədəm alacım, verəcəm. Nə fərqi?